Torpağından dəstək gözləyirəm. Axsunun Pirasyanlı kəndindən, anadan olduğum Ağalar Bəyli kəndindən, Ərəbşahı kəndindən dəstək gözləyirəm. Və Şamaxıdan, Kürdəmirdən dəstək gözləyirəm. Bütün Azərbaycan xalqından dəstək gözləyirəm. Və oxuduğum mahnı Oynaq Şəşəngi olacaq. Sözlər Ustad Aşıq Bilalındır. Bir kəklik gözəlləməsinə. Vurulmuş ayam cemalına, vurulmuş ayam cemalına. Gel derdimi danay çekli, gel derdimi danay çekli, danay çekli. Başı yaşayan gözü qara, başı yaşayan gözü qara. Oxşayırsan nazlı yana, oxşayırsan nazlı yana. Qaçma məndən uzaqlara, qaçma məndən uzaqlara. Qaçma məndən yanay çəkli, qaçma məndən yanay çəkli. Gədəbəy bölgəsindən də Tozdan qardaşımız Azər mənə dəstək olur, sağ olsun. Buradan ona öz salamlarımı göndərirəm və Dədə Şəmşirin bir şeirini deyəcəm. Dədə Şəmşir yazır ki, dağda olsa əridib külə döndərər, kişinin evladı pis olan zaman, azıb öz yolunu tərsinə gedər, evində həmdəmi nəhs olan zaman. Məndən incimisən, dərdi bilinci, bəyquşə məskəndi viran əkinci, çirkin də adamın pisi gülünci, o qaçır özündən söz olan zaman. Şəmşir,
sözlərini söylədin axır. Üzr istəyirəm, bir danadan pozulur naxır. Dayanmır dibində, tez çıxır paxır. Qızılın içində mis olan zaman mən üçüncü mahnını bir dənə Ordubadı mahnı, Ordubadı Şirvan havası ilə. Sona sən qıymaram gölə göldə soyuq dəyər sənə.
Mənə bu günə qədər dəstək olan insanların hamısına çox dərin təşəkkürümü bildirəm. Və Elşən qardaşım da, yəni biz rəqib deyirik, biz qardaşıq, nəinki burada, verilişdən sonra da. Ona görə də bir dənə Şirvan şikəstəsi oxuyacam bu günləri. Və mən də əziz tamaşaçıların nəzərinə çatdırmaq istəyirəm ki, artıq son dəqiqələrdir. Biz verilişimizin sonuna doğru irəliyirik. Belə ki, bu dəyişmə mübarizəsindən qalib olan bizim iştirakçımız artıq finala vəsiqə qazanmış olacaq və bu isə o deməkdir ki, həmin qızıl saza, brilliant qarşılarla bəzədilmiş saza sahib olmaq üçün 50% şans əldə etmiş olacaqdır. Odur ki, aktiv olun, son anlardır. Siz səs göndərin, biz isə Ziya İbadovun ifasına qulaq asaq. Buyurun. Çox sağ olun, İslamlarım. Deyirəm, mən gəldim tufarqan əlində. Yol bey düştü abasına permin. Salam ey verdim ağzdan, melek aldı salamım. Salam ey verdim ağzdan, melek aldı salamım. Yeah.
Təşəkkürümüzü bildirik və mən Kürdəmir rayonundan dəstək gözləyirəm. Kürdəmir rayonunun Çarar kəndindən Azər qardaşımız mənə dəstək olur, sağ olsun. Və bütün Şirvan elindən, bütün Azərbaycandan dəstək gözləyirəm və bir dənə nar ağacı, nar çiçəyi oxuyacaq. Seyrettim ağacının köhnə yerini, bir də çiçəyi qalıb hanı çiçəklə, onun qızılı yayılı ləçəklərini, yayılları tökülürdü yada küləklər. Bir ulduzdur her laçayı, nar ağacı nar çiçeği, bir ulduzdur her laçayı. Açanlar çiçeği keşkim kimi, nar ağacı nar çiçeği, bir ulduzdur her laçayı. Nar ağacı nar çiçeği, döyüp boran dar çiçeği, nar ağacı nar çiçeği, yine yine var çiçeği.